Hər gəncin içində kəşf olunmağı gözləyən bir işıq var. Bu işığı kəşf edən Bakı Dövlət Peşə Təhsil Mərkəzinin kollektivi onların potensialını üzə çıxarmaq məqsədi ilə Boş Yer adlı bədii tam metrajlı film ekranlaşdırıb. Nizami Kino Mərkəzində təqdimat mərasimi keçirilən ekran işi tələbələr üçün həm bir məktəb oldu, həm də onlara böyük təcrübə qazandırdı. Video operator, kino montaj, səs, media, audiovizual texnologiyanın istismarı ixtisasının tələbələri indiyə kimi müxtəlif sənədli filmlər, qısa metrajlı filmlər, müxtəlif roliklərin çəkilişlərində iştirak eləmişlər və hazırlanmışlar və onlar ilk dəfə olaraq tam metrajlı bədii film istehsal etmək istədilər. Bu tamamilə məktəbin daxili resursları imkanına başa gəldi və onlar tələbə müəllimlər bir yerdə həm aktyorluğunu elədilər, həm çəkilişin, həm işıq, səs. Film onların kinoya ilk addımlarıdır desək yanılmarıq. Çünki onları həm mən peşəkar sənətdə özlərini idarə etməklərini başa salırdım. Biz burada bir kontrast göstəririk ki, həyatda ətrafımızda, bizim ətrafımızda tanıdığımız insanlarda hər biri insanın daxilində nəsə bir boşluq var. O boşluq diqqətsizlikdənmi, sevgisizlikdənmi və yaxud da ki, itkilərdənmi yaranır, onu biz göstərməyə çalışırıq filmdə. Filmdəki personajların daxili dünyasında sevgisizlikdən, qayğısızlıqdan yaranan bir boşluq hiss olunur. Amma buna baxmayaraq, onlar arzularının ardınca gedir və məqsədlərinə çatırlar. Onların mübarizəsi bir daha təsdiq edir ki, bu boşluqlar insanı sındırmaq üçün deyil, əksinə onu böyütmək, yetişdirmək üçündür. Senari mənim üstündə yazılıb. Senari mənim üstündə yazıldığı üçün baş oldu, mən oldum. Azərin həyatı, düşüncələri, mübarizəsi mənə çox şey öyrətdi. Onun personaj olaraq ailəsi olmamağı və ailəsi olmadan yazıcı olmaq istəyi və yazdığı əsəri, belə deyim, dövlət qəzetində çap olunmağı onun üçün böyük bir uğur idi və öz ayaqlarının üstündə durmağı mənə çox necə deyim, çox əla bir personajdır. Gəncləri düşünməyə, yaratmağa və mübarizə aparmağa sövq edən Boş Yer filmi göstərir ki, hər bir boşluq sənətlə dolduqca cəmiyyətin gələcəyi daha da parlaq olur. Arzu Yusif, Elvin Qəhrəmanov, Elvin Cəfərov, Mədəniyyət xəbərləri.